Yüzlere kadar indirdiğimiz bir rəqəmlər 1800'lerde görmək, yeniden hemen günlerin xəstəxana ehtiyacının yaranması, yeniden xəstələrin ağırlaşma ve bunun nəticəsində tabii ki say artıqsa ölüm sayılarının artması da real olarak artacak ki bu günlerin olması bizi ciddi surətdə narahat edir. Həkim infeksionist Natiq Əliyev son günlər tibb işçilərinin narahat olduğunu deyir. Həkim bildirir ki, artım tempi belə davam etsə, yenidən virusun ilk yayıldığı, həyəcan təbili çaldığımız günlərə qayıdacağıq. Belə olan halda məsələyə daha ciddi yanaşmalıyıq ki, ölkədə COVID-19 pandemiyasının növbəti dalğası yaşanmasın. Natiq Əliyev bildirir ki, yoluxma sayında artım olması həm də fəsil dəyişikliyi ilə də əlaqədardır. Mövsümü infeksiyanın arttığı bir dönemdir ki, immun sistemini zayıfladığı bir dönemde artık yeniden viral infeksiyonlar için bir yol açılır ve onun yoluxma sayının artması təbii olarak biz gözlüyürdük bu dönemde. Ama ikinci bir faktör Mart ayı bir bayramlara insanların da birbirine sıx teması olduğu ve bunun da nəticəsində bugün hemen temasların artması nəticəsində artık o mənfi təzahürlərini biz görmeye başlayırıq. Bu da yoluxma tendensiyasının artmasına getirir ki, bundan başka insanların artık bir devam edilen bir dönem var. Təbii olarak psixoloji faktor olarak biz başa düşürük, herkes yorulub, gərgin, ama yine de bütün dünyada pandemiya devam ettiği müddətdə o qaydaları herkes əməl etmək məcburiyyətindeyik ki, hayatımızı korumaq için. Həkim vaksinasiya prosesində vətəndaşları aktiv iştirak etməyə çağırır. Çünki virusla mübarizədə peyvənd olunmaqdan güclü silahımız yoxdur. Vaksin olunan şəxslər bəzən birinci vaksindən sonra belə artıq mən vaksin olunmuşam, mən yoluxmayacağım düşüncəsində olurlar ki, bu düşüncə də kökündən yanlışdır. Çünki biz hər zaman deyirik, vaksin müalicə vasitəsi deyil, profilaktik olarak qoruyur, xəstəliklərin yüngül keçirilməsinə, həmən şəxsin və yaxud da tamamilə keçirilməməsinə qarşısını alır. Biz vaksinasiyadan sonra, ən az ikincidən sonra belə biz deyirik, 3-4 həftə sonra artıq antiyerlərin tamamilə formalaşma mərhələsi başlayır. Yəni, vaksin olunan şəxslər də, necə ki, normal şəxslər vaksinasiya olunmayıb, ilk gündəki kimi biz o həssasiyyətdən mütləq şəkildə o qaydalara əməl etməliyik. Məsafə saxlamaq, maska taxmaq, tez-tez əllərimizi yuyub spirtləməklə sağlamlığımızı qoruya bilərik. Biz isə vətəndaşlar arasında sorğu apardıq. Koronavirustan qorunmaq üçün kimi maskanın vaxtaşırı dəyişdiyini, kimi isə əllərini spirtlədiyini deyir. Növbə çatan kimi əllərimi yuyuram birinci növbə, sonra spirtləyirəm hər gün. Məsələn də əllərimi spirtləyirəm evə gəldikdə, sabunlayıram. Bizim həyətdə spirtlər var, onlardan da istifadə edirəm. Çıxanda bayra bir saatlik, yarım saatlik gəzirəm. Gəlirəm, çıxardıb qoyuram klokun içinə. Səhər də gedəndə yenə eləyirəm. Əlimi spirtləyirəm. Gündə bir 3-4 dəfə dəyişirəm mən maskanı. Əlimi spirtləyirəm, evdə yuyunuram, maskamı gündə dəyişirəm, paltarları hər gün dəyişirəm. Ölkəmizdə gündəlik yoluxma sayı 1000-i ötüb. Həftəlik yoluxma sayını hesablasaq görərik ki, bu rəqəm 8000-dən çoxdur. Təkcə Azərbaycanda yox, ümumiyyətlə dünyada koronavirusa yoluxanların sayında artım müşahidə olunur. Artıq 127 milyondan çox insan taclı virusa yoluxub, 2 milyondan çox insan isə COVID-19'un qurbanı olub. Bəli, diqqətli olmalıyıq, qaydalara riayət etməliyik. Qısacası sağlamlığımız öz əlimizdədir.